Sağlamlıq turizminin inkişafında Naftalan neftinin rolu artırılır. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Naftalan neftinin və onun hazırlanan preparatların müalicəvi təsirinin beynəlxalq miqyasda tanıdılmasını təmin etmək məqsədi ilə yeni tibbi araşdırmalar aparılacaq. Sözü gedən məhsullardan tibbi məqsədlər üçün daha geniş istifadəyə dair təkliflərini Nazirlər Kabineti Azərbaycan Prezidentinə təqdim edəcək.